heyvanlar yalnız bizim sadiq dostlarımız olmağı yox, həmçinin bizim təhlükəsizliyimizi qorumağı da bacarırlar. Dövlət Gömrük Komitəsinin kinoloji mərkəzində yetişdirilən dörd ayaqlı dostlarımız partlayıcı maddə, odlu silah, narkotik vasitə və digər zərərli maddələrin axtarışında yaxından iştirak edirlər. Gömrükçülərin etibarlı dostları məhz bu məkanda yetişdirilir. Universal e-bilmə analizatorlarına sahib olan bu itlər nadir axtarış diaqnostika imkanlarına malikdirlər. Bugün dünyada onları əvəz edə biləcək cihaz hələ istehsal olunmayıb. Kinoloji mərkəzin əsas istiqaməti və iş fəaliyyəti kinoloq və təlimçilərin hazırlanması, xidməti axtarış itlərini narkotik vasitələr üzrə, silah-sursat partlayıcı maddələr üzrə və digər fərdi malik olan əşyaların aşkar olunması baxımından xidmət axtarış itlərinin hazırlanmasını və əhəlləşdirilməsini həyata keçirilir. Yanında dayanan dörd ayaqlı dostumuzun adı Ançardır. Cinsi Beçka çoban itidir. Hal-hazırda 9 yaşı var. 8 ildən artıqdır bizlə bir yerdə çiyin-çiyinə xidmət aparır. Narkotik vasitələrin aşkarlanmasında böyük əməyi keçib, beynəlxalq yarışlarda iştirak edib 2017-dən üzü 2023-cü ilə qədər. 2019-cu ildə beynəlxalq yarışda Moskvada birinci yerə layiq görülüb. Mərkəzdə yetişdirilən bu sədaqətli dostlarımız mina axtarma prosesində də yaxından iştirak edirlər. Ümumiyyətlə, keçən il Anamaya mina təmizləmə agentliyinə Dövlət Gömrük Komitəsi Kinoloji Mərkəzi tərəfindən 5 baş xidməti axtarış iti iyan edilmişdir. Həmçinin də bu il ərzində və gələn il ərzində də biz nəzərə tuturuq ki, Anamaya bu istiqamətdə dəstək duraq və bu sahədə bircə fəaliyyət göstərək. Bir kinoloqun və yaxşı təlim keçmiş itin işini qiymətləndirmək çox çətindir. Çünki bu iş həm sevgi, həm də səbr tələb edir.